Dostlar, eyni şeyi çəkməkdən bezdim. Hər gün eyni söz deyirəm, bilirəm siz də eşitməkdən bezmisiniz. Çoxu gəlib yararlanıb, yararlanmayanlar da istəyirəm ki, yararlansın. Etiketin yarısıdır. Nə alsan üstündə yarı qiyməti ilə keçir. Məsəl üçün bax payız malıdır bax bu. Şimdi burada az saydadır, sabah yenə dolduracaq. Bax payız malıdır, bax sarıqa. 25 manat. Keçir vilvet parçadır. 12 manat 50 qəpikdən keçir. Məsəl üçün bax bu pololar neçədir? 15 manat bax. Keçir 7 manat 50 qəpikdən. Sonra buradakı məsələn 25 manatlıqlar, 28 manatlıq pololar keçir yarı qiyməti ilə. Yəni etiketin yarısı ilə. Məsəl üçün futbolka burada neçədir? Məsələn 10 manat. Bu keçəcək, onun yarısı 5 manatla keçəcək. Dəstlər 15 manatdır. Bax ikili dəst 15 manatdır. 7 manat 50 qəpiklə keçir. Qadın geyimlərinin hamısına aiddir. Kişi geyimlərində isə bütün köynək, polo, üç geyimlərinə aiddir. Hamınızı gözləyirəm 20 yanvar filialında. Cinslərimiz hamısı ən minimal qiymətlərləndir. Durun gəlin, bu kampaniyadan yararlanın. Bax belə bir bagi cinslərimiz məsələn hal-hazırda 25 manatdır. Üstündə 35 yazsa da kassadan 25-lə keçir.